Mən bir il bundan qabaq yuxulanışa gəldim. Çox pis ağrılarım vardı, hədsiz. Demək olar ki, həyatda sönmüşdüm. Bir dəfə əməliyyat olmuşam, uğursuz olub. Qarın boşluğunda ağrılar, tam boşalmama hissi, göynəmə, ağrı. Demək olar küsmüşdüm həyatdan. Elə təsadüfən Allaha dua edib sosial şəbəkəyə girdim. Gördüm elə ancaq hara proktoloq yazıram, Anar doktorun adı çıxır. Gəldim yanınıza. Yəni heç bir narkozsuz falan kolonoskopi etdiniz. Heç bir ağrı hiss eləmədim. Sonra ündivarı müalicə yazıldı, yəni kömək olmadı. Sonra əməliyyat elədim. Heç bir ağrısız. İnanın ki, səhərə qədər mən palatada qızlardan soruşum ki, mənim nə vaxt ağrım gələcək? Qızlar deyir ki, sənin ağrın gəlməyəcək. Ümumiyyətcə bizim klinikada ağrı deyə bir şey yoxdur. Hətta venamdan qan alanda belə ağrı heç nə hiss eləmədim. Çox gözəl, yəni o güc gəlmə hissləri, tam boşalmama hissləri, göynəmə, ağrı hamısından sizin sayənizdə qurtuldum. Göydə Allah, yerdə sizin kimi insanlar var imiş. Sən də. Allah şəfanızı versin. HCC Cliniva Hospital. Sağlamlığınızı bize itibar edin.